Qarşısında dayandığım bu büstün sahibi 6-cı sinifdə oxuyarkən sinif yoldaşlarına bir gün gələcək burada mənim büstüm qoyulacaq demişdi. Vətənini səmadan qoruyan, döyüşlərə göy üzündən qatılan Azərbaycanın ən gənc milli qəhrəmanı Cavanşir Rəhimov. Bugün APA TV-nin efirində onun ocaq əmanətini sizə təqdim edirik. Fiziki cəhətdən güclü bir insan idi. Belə özümdən onu bir tuta bilmərəm, yəni mümkündür. Vətən dara düşəndə bunu mən saxlaya bilmərəm. Tullanma paraşütü da tam açılmıyor. Gözüm yoldadır, bəlkə nə vaxtsa qayıdacaq, gələcək. Aylar əvvəl Lalə xanımla telefon danışığımızda oğlu Cavanşir Rəhimovla bağlı veriliş hazırlayacağımızı deyəndə müəyyən səbəblərdən çəkilişimiz baş tutmamışdı. Nəhayət, bugün bir qəhrəmanın anası, doğmaları, döyüş dostları ilə görüşümüz alındı. Qapıdan içəri girəndə diqqətimizi ilk çəkən həyətdəki ağaclar və rəngli güllər oldu. Lalə xanım ağacları göstərərək, bu ağacların hamısını oğlum Cavanşir öz əlləri ilə əkib, dedi. Və biz də qərara gəldik ki, Lalə xanımla olan söhbətimizi elə həmin ağacların fonunda edək. O elə bir oğluydu ki, qızım, rayona gedirdi kəndə. Kənddə kimin işi gücü var, hamısına kömək eləyirdi. Atam deyirdi ki, o uşağı kəndə göndərmə, işləməkdən ölür. Gülürdü, əlinə vurub gülürdü, deyirdi, ay baba, onsuz da mən idman eləyirəm də, dağa çıxıram, düşürəm gündə iki dəfə. Nə fərqi var ki, kiminsə otunu boşaldıram, kiminsə odununa kömək eləyirəm, kiminsə tikintisinə kömək eləyirəm. Mən özümə savab qazanıram, ay ata, ay baba. Cavanşir mənə baxırdı, mən uşaq idim da. Mən ondan 5 yaş balacaydım. O hər qayğımı o çəkirdi mənim. Anam səhər çıxırdı, axşam gəlirdi. Aparırdı, o özü məktəb aparırdı, mən özü gətirirdi. Yeməyimiz adına, hər şeyimə özü baxırdı. O mənə bir ana kimi, ata kimi, qardaşdan çox o mənə o qədər qayğı göstərirdi. O qardaş deyildi, o başqa biriydi. O Allah tərəfindən bizə verilmiş bir hədiyə idi deyimdə. Hamımızın qayğısını çəkirdi, tək mənim yox, anamın da, atamın da qayğısını çəkirdi. Böyüklə böyüydü, kiçiklə kiçik idi. Mənlə elə rəftar edirdi, mən özümü elə hiss edirdim, elə bil ki, mən ondan böyüydüm də o qədər. Gəldi, rayonumuzda toy var idi. Kəndimizin qardaşının toy. Orada bizim hamımız oynatdı. O dedi, bu kimin oğludur, bu dedi, bunun kimin oğludur. Elə bir göz deyildi bu uşağa orada. Qızlar elə, hamısı çox istəyirdi də Cavanşiri. Hələ kiçik yaşlarından idmana böyük maraq göstərən Cavanşir bir çox yarışlarda iştirak edib, qalib olur. İradəsi və əzmi möhkəm olan gənc qəhrəmanın bir arzusu da olub. Səmanın dərinliklərinə baş vurub, qartal tək uçmaq. Və bu arzu onu könüllü olaraq hərbi hava qüvvələrinə gətirir. O balaca 9 yaşından o idmana həvəsi vardı. Mən onu aparırdım. Ehtiyat əmək qüvvələri cəmiyyəti var idi, idman cəmiyyəti. Mən apardım ora, orada onun mübariz müəllim var idi, hikmət müəllim. O, onu məşqə hazırlayırdı da, sərbəst güləş üzrə elə bir SSR birinciliyində ikinci yerə çıxdı. 14 yaşında. 14 yaşında ikinci yerə çıxmışdı. Sonra ki, burada dəfələrlə Azərbaycan çempionu oldu, sonra elə ki, vətən dara düşəndə da bunu mən saxlaya bilmədim. Çox yaxşı idmançı idi. Hələ Qaraçuxurun demək olar ki, 70% uşaqlarının onun bədəninə baxıb idmana həvəslənirdilər. Elə oldu ki, hələ hərbi komissarlıqda da bir yerdə görüşdü.
Cavanşirinə, sən də gəlmişsən, hə. Bizdə də orada Bağırov Tahir var idi, o da məhlədə idi. Gəlmişdi, aviyasiyadan uşaqlar seçirdi. Aviyasiya desantına görə, paraşutdan tullanmağa azad, belə idmançı uşaqlar axtarırdı. Cavanşir, hey, Cavanşiri birinci növbədə götürdülər, boy Cavanşirin hər yaxşı idi idman üzrə. Mənim biraz boyum balaca idi deyə, mənə baxırdılar ki, onu necə götürək, bu neyin edəcək? Cavanşir də məni tanıyırdı. Hələ Cavanşir orada mənə kömək elədi ki, biz boyuna baxmayın da, idmançıdır, çevikdir. İlk xidmətimiz Zabratdan başladı. Oradakı təyyarəçilər bizə başladılar təyyarənin bəzi silah sursatlarını öyrətməyə, sirlərin. Cavanşir çox həvəsli idi. Gələn kimi hələ gördülər ki, Cavanşir həvəsli idi, bəs mən təyyarəçi olmaq istəyirəm zad. Dedilər ki, problem yoxdur, biraz inşallah qoy müharibə səngisin, sizi eləyəcəyi təyyarəçi. Cavanşir çox sadə bir insan idi. Həqiqətən, Cavanşir həm vücudlu idmançı idi, çox böyük vücudlu bədəni fiziki cəhətdən güclü bir insan idi. Bizə ilk gələndə əsgərlərə forma paylandı. Elə oldu ki, əsgərlər, Cavanşirin ölçüsü tapılmadı. Cavanşirə ayrıca paltar gəldi sonradan. Yəni, o qədər, maşallah, çox uca boylu, enli kürəkli bir əsgər idi. Bizə demişdilər ki, bəs hazır olun, hansısa bir hərbi hissəyə gedəcəyik. O vaxt elə Rus əsgərləri buradaydı. Elə oldu ki, gəldik qala hərbi şəhərciyinə. Orada yerləşdi, bütün orada kazarmalar bomboş idi. 15-20 nəfər əsgər idi. Təzə aviyasiyanın təzə əsgərləri idi. İlk aviyasiyanın əsgərləri olur. Gəldi Cavanşir, orada nariyyat qurmalı idi, hər şey, heç nə yox idi. Hamının noldan başlamalı idi. Başladı birinci, gəldi, gördü, kazarmalar pis gündədir də, bərbad gündədir. Ruslar hələ qoyub gedmişdilər. Əllərin çirmələdi, başladı polları silməyə, pəncərələr, zad uşaqlar hamı həvəsləndi, özümüz şərait qurmuşuq. Atası ad günü idi, iyunun 5-i onun ad günü idi. Dedim ki, atasına ki, get gör uşaqlardadır, nədir, harapardılar. O hərbi hava qüvvələrinə düşmüşdü, boyuna görə, idmançı olduğuna görə. Sonra atası getdi ora, dedi ki, Cavanşir yoxdur, Cavanşir aparıqlar Ağcabədidədir. Orada təlim keçir. Başladıq döyüş bölgələrinə uçmağa. Gəldi, gördü, Cavanşir qasa-qasa gəldi ki, bəs uşaqlar, vertolyotlar buradan uçacaq, bəs könüllülər istəyirlər uçmağa, kim cəsarəti çatır getməyə bizi inəcəyə, döyüş bölgəsinə vertolyotla. O vaxtda 15-20 nəfər edir, demək olar ki, hamı razı oldu. Hamı razı oldu, amma əsas bizim təyyarəçilər gəldilər, idmançıları seçdilər beləncəyik. Gedirdik, hə, 7 nəfər, 8 nəfər əsgər gedirdi hər dəfə vertolyotlarla gedəndə. Ən çox Yevlaxa, Ağcabədiyə gedib otururduq. Oradan da döyüş bölgəsinə yaxın idi deyə, oradan uçurduqca döyüş bölgələrinə. Birinci uçuşdan getdilər, gəldilər. Öldü Məcidov Zakir düşdü, Cavanşiri qucaqladı. Kifso, bundan sonra sən mənim ekipajımdasan. Onun ekipajında Maksimov Razik uçurdu, o da təcrübəli döyüşçü idi. Razik adı ki, sən ged qırağa, mən Cavanşirlə uçacam. Cavanşir çevik idi, idmançı idi. Xarakterizə zarafatçı insan idi Cavanşir, doğrudan sadə bir insan idi. Günlərin bir gün hətta əsgərlər yığışmışdıq. Yatdığımız əsgər yataqxanasının önündə bir sigaret çəkmək üçün bir yer var idi, o toplanmışdıq. Orada Masalıdan bir əsgər var idi, Masalı rayonundan. Hər kəs onunla başladı zarafat eləməyə. Cavanşir onunla çağırdı yanına. Əsgər biraz bədəncə zəif idi, uşaqlar biraz onunla zarafat eləyəndə. Cavanşir həmiş dedi ki, əkinə və əsgərə qahmar çıxdı ki, bəs belə bilə, heç kim onun xətrinə dəyə bilməzdə bilə. O qədər sadə insan idi, hər kəsin zarafat eləməyi. Yəni, səhəmli bir insan idi. İndi burada qalada idi o əvvəl. Qalada olanda gəlirdi evə tez-tez. O müharibənin qızğın vaxtı idi, 92-ci il. Gəlirdi, özünə gələ bilmirdi. İstəyirdi ki, vətənli uğrunda da getsin, vətənli qorusun, bizim xalqımızı, millətimizi qorusun. Elə də getdi, elə də öz arzusu oydu onun. Hər dəfə gələndə vertolyotlarımız böyük döyüş bölgəsindən. Üstlərində güllə yarası ən azı bir 5 dənə, 10 dənə güllə olurdu. Deşik vertolyotlar deşik-deşik olurdu. Buna baxmayaraq, bir elə vaxt olurdu ki, şılka deyilən şey var, o vertolyotu deşir. Onun izləri hətta olurdu,
Biz deyirdik ki, pseudolar göçüklər uçmaz. Elə gəlirdilər, bir gündə 4 dənə, 5 dənə döyüş bölgəsinə gedirdilər, uçuş olurdu. Həmin gün komandir Zakir Məcidov, operator Ruslan Palavinka və bort atıcı Cavanşir Rəhimov sonuncu uçuşlarını Qarabağın səmasındadır. Mi-24 döyüş vertolyotunun vurulması ilə sanki dağlar arxasında bir deyil, üç günəş batır. Bəlkə də Cavanşir həmin vaxt sağ qala bilərdi. Amma görünür alın yazısında birgə uçduğu, döyüşdüyü pilot yoldaşları ilə şəhidliyə ucalmağı varmış. Xasibet 350 ətrafında döyüş gedirdi orada. Həmin gün deməli 4-cü dəfə döyüşə gedəndə Məcudov Zakir, rəhmətlik, heyət komandiri, təyyarəçi operatoru Ruslan Palavinko, bort atıcı olub bizim rəhmətlik Cavanşir. Cavanşir əsgər kimi idi. İstəyərək gedibdi, yəni təkid edib gedibdi. Həmin günkü uçuşda Maksim Radik deyilən bir zabitimiz var. O vaxtı həmin dövrlərdə bort atıcı kimi uçurdu. Radikin növbəsi olub. Cavanşir təkid edib onu ki, bəs mən üçün. Və heyət komandirindən icazə alıblar, Cavanşir uçub. Yəni, qismət talib beləmiş. 6-dan düz saat 1-ə kimi belə qızğın döyüş oldu. Heç kim nə yeməyi, heç nə. Hələ gəlir, gedir. Mən onda 18-də idim, xilas edicidə idim. Hələ bizə də atırdılar. 18 vertolyot olmayaraq, biz görürdük ki, gəlir bombalar düşür bizim yanımıza. Rasiyadan da buradan deyirlər ki, çox yaxına gedməyin, çox yaxına gedməyin, üçə daha qızğın, dəhşət. Ermənilərin demək olar ki, 80% ordusu Ağdərə tərəfində birləşmişdilər. Cavanşirin vəfatı elə oldu ki, elə biz xilas edici vertolyotda olanda gördüm ki, vertolyot dağın o tərəfindən çıxdı, vertolyot yanır, üçə yanır. Göydə yanır, partlayır, babeləncək. Məcidov Zakir də vertolyotu istəyib 30 dursun yerə. Çünki vertolyotdan çıxmaq çox çətindir. Az hallarda olub ki, biz eşitdimiş ki, vertolyotdan kimsə salama çıxsın. Temboli döyüş bölgəsi, bombardıman yağdırırlar. Vertolyot keçdi, bu yana gördük, özü birinci mən gördüm vertolyotun yanmağını. Tez komandir dedim ki, onda Jora idi bizdə, Jora komandir idi. Dedim, komandir, bəs vertolyotu vurdular. Necə vurdular, baxdı, gördü, yana vertolyot həqiqətən də vurulub, yana yana düşür yerə. Məcidov, Zakir Məcidov olan istəyib 30 dursun yerə, elə bil ki, motor tərəfindən dəymişdi, qidra sistemi xarab olmuşdu, qidra sistemi də xarab oldu, vertolyotu çətin idarə eləmək. Oturan momenti vertolyot lap belə partladı, gördü ki, partladı. Tez gəldi, yaxınlaşdıq, başqa Məcidov Zakir də, Yusufov Zakir də uçurdu o momentdə, Bağırov Tahirlə. Onlar da bizi göydən müdafiə edirdilər. Vertolyot demək olar ki, ermənilərin ilk bölgəsinə düşmüşdü. Biz gəldik vertolyotu haradasa bir 100 metr qırağda saxladıq, oradan düşdük, qaçdıq, qaça-qaça gəldik xilas eləməyə deyəndə, deyək, heç olmasa bəlkə sağdılar, tez eləyək. Vertolyot da tez bir zamanda yanır. Gəldik elə Məcidov Zakirlə Ruslan Palavinka deyirdik biz ona. Gördük olan cəsədləri orada tez çıxartdıq cəsədlərin. Torpağın azadla bir təhər söndürdük, artıq onlar üzə vəfat eləmişdilər. Çünki olan kabinkaları elə yerdi ki, güllə zat dəyəndə girmitizasiya olur, asmaq çox çətin olur. Və Cavanşir hanı, Cavanşir hanı, axtar-axtar Cavanşir yoxdur. Orada da vertolyotun reduktoru var. Reduktor tam düşmüşdü yerə də, vertolyot yanmışdı. Dedik, bəlkə reduktorun altında qalıb, çünki onun oturan yeri orada olur. Cavanşir bort atıcı. Elə bir ki, reduktorun altında oturur, oradan pülümötdən atır. Cavanşir yoxdur. Bir 200-300 metr ətrafı axtardıq, getdiyi qabağa. Qabağa da gedmək mümkün deyil. Ermənilər üçün daha bombardıma eləyir. Nə qədər axtardıq, nə, necə deyərlər, ölüsünü, dirisini tapa bilmədik. Axır bizdə bir dənə həkim var idi o vaxtı, Muxtar. O dedi ki, o reduktorun altında qalıb. Reduktorun altında qalıb, neyini, nə təhlə, bəs biz bunu anasına, atasına nə cavab verək, heç bu olmaz belə. Döyüş yollaşıdır, belə olub. Bilsəydik ki, nəsə o qabağa düşüb gedərdik. O bizi şey elədi ki, bəs qalıb onun altında, gedək müharibə səngisin, bəs bizimkilər biraz qabağa geçsin, gələk tanqla, tanq nazarından o reduktoru çəkək, cəsədini götürərik.
belə çıxdıq, gəldik. Gəldik bazaya. Uşaqlar hamısı orada, Kamran, Elman, döyüş yoldaşları. O Cavanşir anı, o Cavanşir yoxdur. Necə yoxdur, bəs tapa bilmədik. Avqustun 6-sında Cavanşirin xəbəri gəldi. Evdə oturmuşduq, yoldaşıma dedim ki, bəs uşaqdan bir xəbər bilmədin, hara getdi, neynədi? Cümə axşamı günü idi. Bax, bugün də cümə axşamı günüdür. Cümə axşamı günü idi, aşağı düşdü. Birazdan gördüm, qonşu gəldi. Mənə dedi ki, Lalə xanım, biz Cavanşirin şəkilini istəyirlər. O da obskaya gəlmişdi, elə bil, onun döyüş taktikasını yerinə getirdiyinə görə 3 gün ona məzuniyyət vermişdilər. Gələndə şəkil çəkdirmişdi vayenli formada. O şəkilləri də mən belə servantın qabağına düzmüşdüm. Dedim ki, kim istəyir, alın o da şəkillərdən birini al, kim istəyirsə ver. Sonra bu da gördüm ki, bu ağlayır. Dedim, niyə ağlayırsan? Dedi ki, Lalə, Cavanşirdən xəbər gəlir. Dedi, bir dur, bax balkonla. Mən durdum balkonla baxanda, mən dəhşətə gəldim. Gördüm, Skorpomoş gəlib qapıya, yoldaşımın başına yığılıbla. Mən yoldaşım həyət blokdan çıxan kimi görüb, 4 dənə hərbiçi gəldi. Deyib, bəs oğlu Cavanşir şəhid oldu. Elə orada yoldaşım infarkt keçirib. Bu rəhmətli Cavanşirin vurulmasını eşidən çox pis oldu. Mən hərbi hissədəydim onda əsgər olaraq, çox pis oldu. Hamımız üçün pis oldu Cavanşir. İstənilən fərqi yox idi, vurulan bir vertolyot üçün belə. Çünki onları biz yola salanda görürdük də. Bizim hərbi hissədən gedirdilər. Sonra vurulma xəbərini eşidəndə hərbi hissə çox məyus oldu belə. Hamı, hər kəs. Onun xəbəri gələndə mən inanmırdım, mən elə bildim yuxudayam. Kimisə xəbəri gəlib, amma Cavanşir deyil o. Gəlib deyəndə ki, bəs Cavanşir yoxdur, mən çıxdım balkona, heç nə eləyə bilmədim, əlimdə heç nə, ancaq qışqırırdım. Çağırırdım Cavanşiri, çağırırdım, elə bilirdim, gələcək, bunu yalandı hər şey. Düz 4 həftədən sonra Ağcabədə dəydik. Bizimkilər üçə qabağa gedəndən sonra Cavanşirin cəsədi tapıldı. Sən demə, bu dağın o tərəfində bunları vurublar, Cavanşir birinci görüb vertolyotun vurulmasını. Şılka ilə vurmuşdular, getdiyi gördüyü, hətta vertolyotun güllə keçirməyən qapısı var, onu deşmişdi və o şılka. Cavanşir görüb vertolyot yanır, tez tullanıb, vertolyotun qapılarını açıb istəyib tullansın paraşütdən. Orada da məsafə az olur. Paraşüt üçün aşağısı bir 300-400 metr lazımdır ki, tam asılsın ki, düşə biləsən. Onlar da haradasa 70-80 metrdə uçurdular, döyüş bölgəsində çox yuxarı qalxmaq olmaz, görünür. Həbə belə o tullanıb dağın o tərəfində, biz onu tullanan momentini görməmişik. Düz haradasa bir vertolyot düşən yerdən 2 kilometr qabaqda biz onu tapdıq. Gəldi, tapdıq, gördü, yəni tullanıb, paraşütü da tam açılmayıb. Yəni qalıb şeydə, yəni üsbət eləməyib də açılmağa. Düşüb orada elə yerə düşüb ki, dağın ətəyinə düşüb mümkün deyil də, belə orada taxıllıq olub. Görməmişik. Ümumiyyətlə, biz isə oraya 2 kilometr qabağa gedəmək mümkün deyildi. Ümid və gözlənti. Bunların hər ikisi bir şəhid anasını ayaqda tutan inamdır. Ailəsinə 2 dəfə şəhid xəbəri verilən və məzarı 2 dəfə qazılan 19 yaşlı Cavanşir Rəhimov. Anası Lalə xanımın, bacısı Ayda xanımın hələ də gözlədiyi, qayıdacağına inandığı ən gənc milli qəhrəman. Dar axşam da uşaq cəmaat dağılışıb gedir. Deyirəm, abi, kişi hara getdi ki? Dedilər ki, qonşudadır, halı pisdir. O üçün pis olubdur da, orada yatır. Akası uşağımı həmin günü tapıb gətiriblər. Ağdərədən. İstəyiblər orada dəfn eləsinlər. O da özü ilə güləşdə olan oğlan vardı, miniskidə yarışa gedirdilər, onu sərbəst güləş üzrə. Orada deyiblər ki, deyib ki, bu bizim Cavanşirdir. Deyib ki, yox, bu dəvci dəfin olunub orada, burada bastıracaq. O vaxtda Müdafiə Naziri də Rəhəm Qazıyev idi. Onu çağırırlar, ona zəng edirlər, deyirlər ki, belə vəziyyət var. O da özü də gəlir ora, deyir ki, yox, bunu da evə aparmaq olmaz. Cəmaat bizə inamını itirəcək. Döyüş gedir, hələ olmaz. Bunu özümüz dəfin eləyək burada,
yoldaşım iştirakı ilə, hamısının iştirakı ilə gecə saat 10-da projektor işığı ilə aparıb Cavanşirin qəbrini qazıb təzədən mən oradan boş tabutu çıxardılar. Yoldaşım onda deyir ki, bir dənə açın görün, mənə nə gətmişdiniz birinci dəfə. Açırlar ki, bir dənə yanmış sürsümüktür, biraz plemiyotun yanıqlarıdır, bir də iki dənə kubikdir qoyublar tabutun içinə. Gətiriblər, onun məzarına qoyublar, amma yenə də gözüm yoldadır. Deyim, bəlkə nəsə səhv olur, bəlkə nə vaxtsa qayıdacaq, gələcək. Yenə də gözləyirəm. Aradan bir neçə vaxt keçir, yoldaşım deyir ki, heç kəs Lalə deməsin də, gecə gündüz ağlayır, deməsin. Deməyin, onsuz da dəli olur. Sonra ki, haradasa yeni il qabağı idi. Mən Şəhidlər Xiyabanına gedir, gəlirdim də hər həftə, hər gün. İşdən icazı olan kimi gedirdim. Bir də gedəndə ağlayıram, yandı, balam yandı deyib, ağlayıram, vertolyotları yanmışdı. Vertolyot, üç pilotu bir gündə vurmuşdular vertolyot. Bir oğlan yaxınlaşdı mənə, dedi ki, ay xala, sən niyə elə deyirsən? La, Cavanşir ki, tapıb gətirib qoyublar bura. Deyirəm, nə danışırsan sən? Ola bilməz, dedi, nə tər ola bilməz, mən də dəfində iştirak eləmişəm. Məcidov Zakirin qardaşıyam mən. Zakirlə Cavanşir də bir gündə şəhid olublar, vertolyotda. Elə bir yanaşıda dəfn eləyiblər onları. Dedi, baxım, Zakirin qardaşıyam mən də. Biz Cavanşiri burada dəfn eləyiblər. Deyib, qəbri də olsa görmürsən, ay xalam, nə boyda uzanıb. Belə deyəndə, belə baxdım, doğrudan da, elə bir başlı oğlu gedirdim, gəldim, elə bir gözümə heç nə görünmürdü. Belə baxanda gördüm, doğrudan da qəbir nə boyda uzanıbdır, üstünə salan parçalar xara çatmayıb, iki xaranı baş-başa qoyublar. Elə onda dedim də, dedim, elə bir ümidim kəsildi. O qəbiri duz kimi yalıyıram, indi o torpağı yalıyıram ki, mənim balam, mən burada yadır, mənim xəbərim yox. Rəhimovlar ailəsinin üzünə sevinç yenidən o vaxt doğur ki, Lalə xanıma ana deyəcək ikinci Cavanşir dünyaya gəlir. O vaxt ki, Suraxanı rayon icra hakimiyyətinin başçısı Hacıbala Abıtalıbov da ailənin sevincinə şərik olur. Mən gecə gündüz ağlayırdım da, heç özümü yığışdıra bilmirdim. Heç özümü bağışlaya bilmirdim, o uşağın yoxluğuna mən alışdıra bilmirdim özümü. Elə gözüm axtarırdı. Ağlayırdım, otururdum, özümə gücüm çatmırdı, otururdum, ağlayırdım. Ağlamasam elə bir ki, boğulurdum. Gələk mütləq ağlayaydım. Elə ağlayırdım həmişə, işdə, zadda ağlayırdım. Bir gün Hacıbalı mənim gəldi, gördü, üzüm gülür. Dedi ki, nəcəb bunun üzü gülür, nəcəb, ay Lalə xanım, sənin üzün nətər olub gülür. Dedim ki, biz Hacıbalı müəllim, bugün nədən dünyaya gəlib? Elə deyəndə, dedi, qız da oğlan, dedim, oğlandı. Dur, getdik. Məni götürdü, özü maşınına qoydu, getdi səhiyyə müdürünü də götürdü, getdik düz Radiniyə. Orada doğum evinə getdik, doğum evində çıxdı özü uşağı qucağına aldı, dedi ki, qoydu mənim qucağıma, dedi ki, Rəhimov, Cavanşir İzzət oğlu dünyaya gəlib. Dedim, ay Hacıbəli mənim, bilindən sonra mən onu böyüdüb, boya başı çatdırıb, bilərsən, bilərsən, dedi. Həqiqətən Cavanşir böyüdü, boya başı çatdı, özü də... Elə idman institutunu qutardı, idman akademiyasını qutarıb, hal-hazırda fövqəladənin mülkü müdafiəsində işləyir. Toyun eləmişəm, öz qardaşımın nəvəsini almışam. Şükür, təsəllim onlandır. Qurbəyəcə bir istəyir mənim üçün. Yəni, hər çoxsa insana qismət olmur da belə bir şey. Yəni, həm qardaşı milli qəhrəman olsun, şəhərdə olsun. Fəxr olması bir şeydir, belə deyək. Belə özümdən onu bir tuta bilmərəm, yəni mümkündür. Yəni belə deyilənlərdən bilirəm ki, yəni üzdən bir-birimizə oxşuyuruq. Yəni belə başqa şəkillərdən belə görəm, yəni böyük bir təəssürat yarada bilmirəm. Bu Cavanşir də kişi cüssəlidir, xasiyyəti də yaxşıdır, mehribandır, qarğı keçdir, hörmət qoyandır, böyüyünə hörmət qoyandır. Amma ki, yenə də deyim ki, o Cavanşirin yerini heç kim verə bilməz. O təmiz başqa bir insan idi.
emaneti, əsker ocaq emaneti, o emaneti. Qəribə bir sakitlik hökm sürür burada. Sanki ağır döyüşlərdən sonra igid ruhlar dincini alır. Boy boya, çiyin-çiyinə düzülmüş məzarlara baxıram. Hər daşın üzərində ayrı sima, ayrı ad, ayrı ölüm və doğum tarixləri. Elə hər biri də bu cür gəlmişdi dünyaya. Öz tarixi, öz siması, öz adıyla. Lakin indi hamısının bircə adı var. Şəhid. Vətən əmanəti, yurd əmanəti, əsker, ocaq əmanəti.